Görkəmli pedagog Martin Şahir Məhəmməd danışır ki, 1854-cü ilin mart ayının 22-sində Orduvar şəhərində anadan olmuşdur. O iş təhsilini Molla Məhəmməd Tağa Axundov məktəbində almış, daha sonra isə Sinsoto mədrəsəsində davam etdirmiş, klasik şərq poeziyasını və fəlsəfəsini dərindən öyrənmişdir. 1894-cü ildə Naxçıvan şəhərində yaratdığı tərbiyə məktəbinin fotoşəkli, məktəb haqqında söylədiyi dəyərli fikirlər və məktəbdə şeiri nümayiş olunmasın. Öz fotoşəkli Sidqi uşaqları ilə birlikdə Səfərov, digər övladı Məhəmməd Həsən Səfərov və həyat yoldaşı Gülçəhrə xanım ilə birlikdə Məhəmməd Əli Səfərov dostlarının əhatəsində. Nerede nümayiş olmuşdur, Rus rəssamı Jirovun qrafik xəttin üzərində çəkdiyi Məhəmməd Tağı Sidqi portreti buna misaldır. Bu hissədə Məhəmməd Tağı Sidqinin atistatı və təhsili ilə bağlı olan digər sənətlər, Məhəmməd Əliyə nəsiyyət və dərsə diqqət şeirləri nümayiş olunur. Bu cürşədə Məhəmməd Tağı Sidqinin əl yazmalarının fotosurətləri yer alır. Kəbən əsr əsəri, divan əsəri, heykəli insana bir nəzər əsəri, coğrafiya dərsinin bir hissəsi, qızlara hədiyyə, pedagogika, məktəb hekayətləri, şagirdlər üçün qaydalar kimi əsərlərin özləri Səyyəd Bayramovun məktəb yollarında aldığı rəsm əsəridir. Bu rəsm əsəri yenə Səyyəd Bayramovun Sidqi və Naxçıvan həyatı aldığı rəsm əsəridir. Bu rəsm əsərində Cəlil Məmməd Quluzadəni, Məhəmməd Tağı Sidqini və İnəbək Sultanovun portretləri çəkilib Tağı Sidqi 1903-cü ilin dekabr ayının 8-də Qarabağlar şəhərində vəfat etmişdir. Növbəti rəsm əsəri Səyyəd Bayramovun Əxtər məktəbində adlı rəsm əsəridir. Növbəti hissədə Məhəmməd Tağı Sidqinin istifadə etdiyi əşyalar nümayiş olunur. Tağı Sidqinin müasirlərinin, yəni dostlarının foto şəkilləri yer alır. Həmçinin bu vitrində Məhəmməd Əli Sidqinin Zulfada Kramfolov teatrının qarşısında çəkdiyi foto şəkil müzeyin dəyərli eksponatlarından. Sidqiyə aid olan Ordubadlı rəssam Sabir Mehdiyevin çəkdiyi Məhəmməd Tağı Sidqi adlı portreti. Ordubadlı rəssam. Bu cürşədə Məhəmməd Tağı Sidqiyə aid olan kitablar nümayiş olunur. Mehdiyevin çəkdiyi Məhəmməd Tağı Sidqi adlı portretdir. Bu portret çətən parça üzərində yağlı boya ilə çəkilmişdir. Bu növbəti cürşədə Məhəmməd Tağı Sidqinin teatr fəaliyyəti yer alır. Məhəmməd Tağı Sidqi 1890-1903-cü illərdə Naxçıvan Dram Cəmiyyətinin üzvləri ilə birlikdə teatrlar hazırlar olmuş. Elm bir çox kitabları oxuyub yazmaqdan ibarət deyil, oxuduqca anlamaqdan ibarətdir. Səbir bir ağacdır, onun kökü acı, amma meyvəsi dadlıdır. Ədavət toxumuna əkən zəhmət və məşəqqət bitirir. Yəni, pislik eləyən adam axırda pislik görəcəkdir. Dünyada yaxşılıqdan gözəl şey yoxdur, amma yaxşılığa layiq olanları axtarıb tapmaq ondan da yaxşıdır, söyləyən Məhəmməd Tağı Sidqi şagirdləri elmə, təlim tərbiyəyə, düzlüyə səsləyirdi. Bu cürşədə Məhəmməd Tağı Sidqinin adını daşıyan Naxçıvan Şəhər Dövlət Nümayəndə Tam Orta Məktəbinin binasının foto şəkli, Naxçıvan Şəhər Dövlət Kukla Teatrının binasının foto şəkli, Məhəmməd Tağı Sidqinin məzarının foto şəkli yer alır.
Bərabər həm də şair üçün tanınmış və ədib işləsini atası Hacada Fəqirdən almışdır. Yoxsul olduğuna görə Fəqir təxəllüsünü qəbul etmiş və Orvada tanınmışdır. Portret Naxçıvan Muxtar Respublikasının əmişdə rəssamı Şəhmin Müstəqib tərəfindən çəkilmiş və muzeyə hədiyə olmuşdur. Sağ və sol tərəfdə şirəkələrdə isə ədibin həyat və yaradılıq haqqında məlumatlar öz əksini tapır. Birinci vitrində ədibin yaxınları və ailə üzvləri də təşkilləyib, bu təşkillər nümayiş olunur. Qardaşı Özeyir Hacıbəyovun əlində Səid Ordubadi və xanəndə bir-birli olan heykələr Heykəltaraş Xanlar Əhmədov tərəfindən çəkilmişdir. Növbəti vitrində isə ədibin Mollaxanın məşqəndə dərs aldığı Şıqlan Əkəli kitabı və yazdığı, oxuduğu halda qeyd etdiyi Bəyaz adında not dəftəri. Məhəmməd Əli Şahın xalqın zülmünə qarşı yazmış olduğu şərnaməsi Moğol Nəsrəddin jurnalına üz qaldı və Məhəmməd Səid Ordubadi Nizami haqqında söylədiyi əlyazmanın fotosürəti. 1980-ci ildə ünlü dilim Seyidir Əliyev Azərbaycanda olarkən, Ordubadda olarkən Ordubad xalq və zəmin kişiləri ilə görüşmüş və muzeylərimizi ziyarət etmişdi. Öz dəyərli kişilərinə Muzey Rəy və Təşkilat kitabında yazılmış əlyazmanın fotosürəti burada, tərcüməsi isə belə verilmişdir. Məhəmməd Səid Ordubadi Azərbaycan xalqının tarixinə ədəbiyyatımızın ən yaxşı nümayəndələrindən biri kimi düşmüşdür. O, öz ölməz romanları, polisləri, piyesləri, hekayələri ilə Azərbaycanın Sovet ədəbiyyatını zənginləşdirmiş, bu görünüşdə ədəbiyyatımızın inkişafına böyük xidmət göstərmişdir. Bu muzey dahi yazısının xatirəsinə ən layiqli abidədir. Məhəmməd Səid Ordubadinin yaşadığı və fəaliyyət göstərdiklərinin təhlükəsi 100 ilinə həsr olunmuş xatirə nişanları və dəvətnamələr və 140 ilinə həsr olunmuş miniatür kitabı dəyərli eksponatlardandır. 2005-ci il yeni nəşr çapdan çıxmış Qılınc və Qələm, 2007-ci il isə Qanlı İllər romanı. Qeyd edim ki, Qılınc və Qələm oxunması zərif olan kitablardandır. Ədibin əsərlərinə dair çəkilmiş bir sürü illüstrasiyalar, Suyalı boyu ilə çəkilən Azərbaycan xalq rəssamı Rauf Rəhmanzadə, Sulu boyu ilə çəkilən versə, Əzim Əcunzadə adına rəssamlıq məktəbinin tələbələri tərəfindən çəkilmişdir. Məhəmməd Səid Ordubadinin atası Hacıağa Fəqirin Gülşən İrfan divanı əsasında yazmış olduğu Ağlar Gələnməzlidir kitabı. Fəxri xiyabında məzanının fotosu nümayiş olunur. İndi istifadə olunan məişət əşyaları ilə başlayır. 6000-ə yaxın romanlar janrının banisi olan Məhəmməd Səid Ordubadinin 5 əsas romanı var ki, adları təşkilində ədəbi romanlardır deyə bilirik. Özünün yazdığı Rus, Ərəb, Fars, Özbək, Yeriz, Nəşr çapdan çıxmış kitab nümunələri, bir sıra tanınmışların ədib haqqında söylədiyi dəyərli fikirlər və içərisində yer alan jurnal nümunələri. Ədibin evində 1970-ci ildə muzey istifadəyə verilərkən başdakı mənzilindən gətirilmiş stol dəsti, lampası, şəxsi geyim nümunəsi, Fatsa Həcər xanımın arxalığı, çay dəsmalları və cənimizlar diqqət cəlb edən eksponatlar bizlanır. Məhəmməd Səid Ordubadinin hasillərinə və tədqiqatlarına hazırlanmış olduğu stil və Azərbaycan yazıları arasında Məhəmməd Səid Ordubadinin. Ədibin iş və istirahət otağı sayılır. Muzey istifadəyə verilərkən masa üzərindəkilərlə birlikdə başdakı mənzilindən gətirilmişdir. Ceyran ayağından hazırlanmış kağız kəsən, mürəkkəb qabları, mürəkkəb qulyan və perlar. Ədibin divarda ailə üzvləri ilə çəkilmiş fotoşəkillər nümayiş olunur. Böyük qardaşı qızlar Fatsa Hədər xanım
Təəssüflər olsun ki, telinin bizdə şəsli yoxdur. Xanımı Taisiya Vasilyona Titova. Çox təəssüflər ki, Nəsim Damirdən kimsə yoxdur. Yəni, şəxsi əşyalarının kitab rəfidir, telefonudur, çarpayısıdır, güzgüsüdür, nənəsindən qalma sağlığı da diqqət cəlbedən eksponatlarımızdandır. Evin restorvasiya olmadan öncə ilk gün burada şəxsi nümayiş olunur. 14 yaşında yoxsul olduğuna görə erkən yaşlarında işləməyə məruz qalmışdır və iş şəraiti yoğun və ağır olduğuna görə dövrdən şahidlənən şair belə bir şeir və tamamlayır. Qorxulub küləş işdən buraxmazlar, şəhid yatmamış. 1950-ci ildə uzun sürən xəstəlikdən sonra Bakı şəhərində vəfat etmiş, Fəxri xiyabanda dəfn olunmuşdur. Thank you.
Trust